Brüssel'də Finlandiya, İsveç və Türkiyə nümayəndə heyətləri arasında NATO-ya üzvlük məsələsi ilə bağlı danışıqlar keçirilib. NATO katibliyində aparılan müzakirələr təxminən 5 saat davam edib. Finlandiya prezidenti Sauli Niinistö Finlandiyanın Türkiyə ilə görüşdə əsaslı irəliləyiş əldə etmədiyini deyib. Görüşdə xüsusi irəliləyiş əldə olunmasa da diskussiyaların başlamasından razıyıq. Mən dəqiq müddət bildirmək istəməzdim, amma çətin ki, biz sentyabrda bunu həll edə bilək. Görüş imkanı əldə etməyin özü artıq irəliləyişdir. Danışıqların təşkili uzun çəkdi. Biz görüşlərin davam etdirilməsi məsələsində razılığa gəldik. Türkiyə prezidentinin mətbuat katibi İbrahim Kalın isə bəyan edib ki, NATO-nun gələn həftə Madriddə keçiriləcək sammiti sözü gedən danışıqlar üçün son müddət deyil. Türkiyənin İsveçdən tələbi isə PKK terror qruplaşmasının fəaliyyətinə qarşı konkret addımların atılmasıdır. Təməl beklentimiz Türkiyənin ulusal güvənliyinə təhdid təşkil edən bu tür terror örgütlərinin buradakı yapılanmasının, para toplama, adam devşirme, propaganda gibi fəaliyyətlərinin sona erdirilməsi. Bu konudaki beklentilerimizi de yine bugün muhataplarımıza ifade ettik. Ayrıca Türkiye'ye dönük silah ambargosu açık ya da kapalı olarak uygulanan bir takım kısıtlamaların kaldırılması konusunda da beklentilerimizi ve taleplerimizi de açık ve net bir şekilde ifade ettik. Ankara'nın terrorla bağlı narahatlığının əsaslı olduğunu deyən NATO'nun baş katibi Jens Stoltenberg isə görüşü konstruktiv qiymətləndirib. Qeyd edək ki, iyunun 29-da NATO liderlərinin Madriddə görüşü nəzərdə tutulub.